Hicran, bax. Biz səninlə indi getsək, hə? Sonra millətin ağzından qutara bilməyəcəyik. Onsuz da ev yəsdə məni çıxardır bayraq, düzdürmü? İndi bizi görsələr bir yerdə, hamı deyəcək ki, Asif düz deyirdi. Qulaq asın mənə. Gedə bən, yaxşı? Qayıtmayacam. Mən o evə qayıtmayacam. Bilmirəm, harada yaşayaram, küçədə yaşayaram, harada yaşayaram, bilmirəm. Amma mən o evə qayıtmayacam. İcan, yaxşı. Onda belə eləyək. Gəl evlənək. Hə, nə deyirsən? Nə dedin sən? İcran, deyirəm ki, onda gəl evlənək, nəyə gözləyirik ki? Sən ciddi deyirsən, yoxsa sən məni evə göndərmək üçün deyirsən, hə? İcran, əlbəttə ki, ciddi deyirəm. Bunun zarafatı olar. Amma mənə qulaq as. Bax, bu işlər belə olmaz. Bax, sənin bura qaçdığını bilsələr, həm məhlə mənə düşmən olacaq, həm də qardaşınla ananız dilindən ağzından qutara bilməli, ömür boyu gələ düşməyən oğullarla. Amma sən indi qayıt evə, yaxşı? Deyirsən ki, yəni evə qayıdım mən? Mənə qulaq as, qayıt. Hər şey yaxşı olacaq. Axı... Qulaq as. Bax, ged evə, mən sənə demirəm ki, get həmişəlik orada qal. Ged ora, bir həftə qalarsın, ara sakitləşər, sonra elçimi göndərərəm. Ananla danışarlar, qardaşınla danışarlar, həni alarlar. Nişan eləyərik ondan da bir həftə sonra toyumuzu. Nə deyirsən? Evə gülə-gülə, keyfdən gəlirsən. Mən də elə bilirəm ki, hər şey yaxşıdır. Nədir Simuzər, indi yenə günah məndə oldu, hə? Ay, baba, mən demirəm, günah onda yoxdur. Amma səndə daha çoxdur günah. Bura bax, ayarma. Heç kəsdə günah yoxdur. Bir dənə Asifdir günahkar. Heç hicranın da günahı yoxdur, hə? Hicranın yazığında günahı var ki. Ay, baba, mən demirəm, Ay, arva, biz o Ramiz dəyyüslə bir-birimizi boş yerə qırırıq, kəftən qırırıq bir-birimizi, hə? Mən elə demirəm, am. O yedədə də günah var. Amma yaxşı deyil, ay, baba, camadı niyə evsiz, eşiksiz qoyursan? Nə deyirsən indi? Bəlkə o Ramizi gətirib evimizdə saxlayaq, hə? Sən nə yaman belə ürək yandıran olmuşsan, ay mama? Bilirsən nə var? Belə yaxşı eləmişəm, belə əcəb eləmişəm, əlimin içindən gəl. Bəsdir. Əl az eləmişəm. Mən bilərdim ona neyin yer, onsuz da eləyəcəm. Onun danışığına bax, baş peynir getdi, cəhənnəm. Gedim yatmağa, səs eləmə. Ged yat. Ürək yandıran. Hicran, Allah mənə öldür, ay Allah, vay Allah başına, ay Hicran, ay Allah, bizim evimiz, evimiz yıxıldı, nə nəsib, evimiz yıxıldı, ay Allah, yoxdur Hicran, yoxdur, ne? Yoxdur, necə yəni yoxdur, nə ol, ay Allah, bir danış görək də, getdi Hicran, yıxıldı evimiz, ay Allah, az hara getdi, getdi, Ay, mama, az bax, hamamda olar yəqin. Yoxdur hamamda, yoxdur. Mama, bir ət, ay, arvad, bir deyən görək, nə olub da, bir ətrafı danışaq, ara get, nə olub ki? Yoxdur, getdi, qaçdı. Necə yanı qaçdı, ha? Qaçdı nə demək? Sən öləsə öldürən əmə mən olar. Ay, əsrlə öldürmək, gəl, tezələ, gəl, axtara. Yox, ay, bala, mən də gedirəm. Ay Allah! Öldürsəm onu ya! Güzel, ol başına mən öl! Ay Allah! Haradasan ha? Harada olası ya? Burada, həyətdə. Hara getmişdin ay bala? Haradan gəlirsən? Amma nə sual versin mənə? Hara getmişsən, haradan gəlirsən? Həyətdə ama. Ya səy danışma! Səndən soruşur ki, haradan gəlirsən, başa düşdün? Asif, haradan gələnə oxşuyuram, səncə? Buradaydım da, həyətdəydim. Əsəbi idim, çıxmışam hava almağa.
Bəlkə hava almaq üçün səndən icazə almalıyam, hə? Asif bəy. Lazım deyil. Eşitdim, Şəhlanı uşağını götürüb saxlamaq istəyirsən. Hə, düz deyib. Onsuz istəmirlər də uşağı. Qoy uşağın anası mən olum. Qızım, bu sənin nəvə lazımdır? Hə? Lazım deyil onun bu uşağı, özdə olarım. Bir də ki, o bu niyə olur ki? Şəhlan mənim əmin qızıdır. Mən demək istəyirəm ki, o uşaq qohum uşağıdır. Böyüyəndə ata-anası gəlib gedəcək bizə. Onda da deyəcək, qaytar mənə. Neyinəcəksən? Verəcəksən onu. Neyinim xala, hə? Neyinim? Olmur da mənim uşağım. Olmur. Allah mənə uşaq vermir. 12 ildir vermir. Bundan sonra mənim uşağım olacaq. Nə olur olsun, ey. Mən uşağı götürüb saxlayacağım. Kim nə deyir desin. Az sənə deyən var bəyəm hava alma. Nə deyirsən, yaxşı. Ay, ay, sən deyirsən. Deməyin, danışmayın. Yaxşı, baba, yaxşı, danışma. Sakin ol. Ay, Allah. Az sən nə oturmuşsan burada? Get, mənim təzyiq dərmanımı gətir. Dur, şəhər. Bir başım partlayır. Tez elə. Ay. Bağlayın bu söhbəti. Nə bağlayın bu söhbəti? Bu söhbət hələ indi açılır, Hicran. Qonşuların bəlkə də telefonda dağıdırlar, ey. Sən Allah yaxşı görə yazıb, sakit dur. Sən olsa cavab qaytarmayacaq, özünü öldürsən də qaytarmayacaq. Mən niyə öldürürəm özüm? Özünü öldürsən, ölsün deyə Ramiz də. Canı da iç canı da söylənə də olsun. Yaxşı, ay bana, yaxşı. Daha qırmayın birbirimizi, bəsdir də. Gedirəm mən. Gedirəm birazdan. Hara gəlsən, ayəcəm. Səhərdən dilimə büzgə dəymiyib ha. Dedim çaydan çörəkdən yeyim bir. Yazıq Əsmər də ac yatdı yer. Yaxşı elədin gül Gülkər, sağ çay çözümü içirsən mi? Yö, yö, içmirəm, sağ ol. Gülkəz xala. Gülkəz xala. Sənə bir söz deyəcəm. Həqiqədən alın, nə deyirsən? Muradı deyirsən, sən Allah, bəri başdan ağzını açma. Sən tövbə məni ailə işlərinə qatma. Yox, Gülgəz xala, bəyək, mən çox əsəbiydim, sizlə çox pis danışdım. Bağışlayın da, Gülgəz xala. Nazimə də fikir verməyin, danışığını bilmir. Mən ona danışdım, başa saldım hər şeyi ona. Sən Allah, özür hesab ilə, Gülgəz xala. Onsuz da bizi bu evdə heç kəs istəmir ki. Ay tövbə, Mürsəl burada olmasa. Bu dəqiqə yığışıb gedər evdən. Yo, yo, Gülgəz xala, o nə sözdür? Nə qədər istəyirsiniz qalın, sizə bir söz deyən var.
İndi belə deyirsən, e? Amma gəh sən gəlib düşürsən üstümüzə, gəh Nazim gedir gəlir danışır. Biləm də, anam, biləm. Yox, yox, Gürgəz xala, bizi hiç narahat eləmirsiniz. Nə qədər istəyirsiniz, qalın. Bir də ki, Gürgəz xala, mən sən xətirə çox istəyirəm, sən özün bilirsən də. Sağ ol, xətirin əziz olsun, əbbala. Ülkər, mənə nəsə demək istəyirsən sən? Gürgəz xala, o məsələ var idi ha. Düzdür, başımız qarışdı, yaddan çıxdı. Nə məsələ? O, Şəhlanın uşağı. Mən istəyirəm axı uşağı götürüb saxlamaq. Nə oldu? Danışdınız Şəhla ilə? Nə dedi? Hə? Yox, Aybala. Tövbə yadımdan çıxıb, ey. Başım elə qarışıb keçə. Təmiz yadımdan çıxıb, danışmamışam hələ. Hə, onda zəng eləyə bilərsiniz Gürgəz xala. Zəng eləyin də. Aybala, telefon söhbəti deyil o. Deyirəm, gərək bu elə bir şeydir ki, gərək üzbəyüz oturub danışasan. Elə şey var ki, adam telefonla başa salmaq olmur, ey. Düz deyirsiniz Gürgəz xala. Onda imkan olanda gedərsiniz də Şəhlə ilə danışarsınız. Mən də sizə taksi pulunu verərəm, yaxşı? Bekarsan, səndən pul alan kimdir? Əlbəttə gev danışaram. Sağ ol Gürgəz xala, çox sağ ol. Bəri bax, deyirəm bəlkə elə sən də məndən gedəsən Şəhlə gilə, hə? Oturub bir yerdə danışarıq, söhbət eləyərik. Nə deyirsən? Təzidim, öldürür mənə, ay bala. Başım ağrıyır. Eşidirsən mənə, ay bala. Qurbanın oğlum. Asiflə işin olmasın. Vallahi gedər, bir qan çıxarda verir. Nə indirəm ki mən, mama? Hı? Yenə deyirəm də. İşin olmasın ondan, ay bala. Qonşular gəlmişdi. İksiz zəng eləmişdi. Bir də gəlmişdi. Səni soruşurdular. Nə deyirlər ki? Nə deyəcəklər? Of, qonşuları bilmirsən, ağızlarına gəlib danışacaqlar eləyəcəklər. Mən də onları bir yola saldım, çıxıb getdilər. Bir söz demədim. Qız xeylaqsan, qurbanın olun. Adın çıxmasın, onunla bir şey yoxdur. 18 yaşım var mama mənim, hə? Neçə yaşım var mənim? Onlar öz üçün danışırlar da. Ay bala, qonşuları tanımırsan, hə? Birinin üstünə 5 qoyub danışacaqlar eləyəcəklər. Sıra onların ağzına qutarmaq olar. Mama, bəsdir. Bəsdir, mama, bəsdir. Siz xoşlayırsınız da ömür boyu belə boş-boş danışmağa. Baba, qonşuların danışdığını deyirəm mən. O, Ramiz haqqında da yaxşı şeylər danışmırlar. Mama, sən narahat olma. Bundan sonra heç kim heç nə deyə bilməyəcək. Heç kim. Bilsən niyə? Çünki mən, daha doğrusu biz Ramizlə evlənməyə qərar verdik. Evlənmək istəyirik. Nə deyirsən, abala? Gedəkmi bir yerdə? Deyirəm, kimiz getməyimiz yaxşı olar, baxmadana yüzüzdən utanar. Nə bilmək, Gürgəz xala? Mənim getməyim düz olar ki, onlara. Az niyə olmur ki? Bilmirəm, deyirəm, gedərəm, qaynağası da evdə olar. Sonra da söz-söhbət olar qızı. Bilmirəm, Gürgəz xala. Az onsuz da Şəhlə məcbur doğası dana uşağı. Qaynağası zat istəmir har uşağı. Az hələ qaynanası deyirəm, baldızı eşidib göyə çıxıb, deyib neynirəm bu uşağı, rədd deyəsin uşağı. Yətər adamlar da bunlar. Allahın verdiyi uşağı niyə istəmirlər ki? Nankorlar, mənim kim o qıdır uşaq üzrə həsrət qalan var ki? Nə qarşısınlar, ay balam. İndi gedib görəcəksən də ana. Yazıq balam, bir uşağa gücdən baxır, xəstə uşağa baxır balam. Nə qarşısın? Nə bilim, Gürgəz xala. Deyirəm, bizdən gedərəm, narahat olarlar. Az nənə narahat olacaqlar? Az gedək danışaq, qanınız birdir, dana. Bacı yarısı kimisən.
Qoy, bəlkə sənin üzvünü görüb ürəyi yumşalar Şəhvanda. Düz deyirsən, amma nə bilim. Bilmirəm. Az sən heç ürəyin sıxmaya bala. Mən özüm danışacağım, qorxma. O uşağı alıb verəcəm sənə. Ürəyin buz kimi saxla, indi görərsən. İndi vəziyyətə baxarıq, da danışacağım. Narahat olmasın. Belə baxanda Gürgəz xala, sən də düz deyirsən. Mənim gedib Şəhlayla üzbəyüz danışmağım düz çıxar. Bəlkə onda mənə başa düşər. Uşağı vermək istəyər, hə? Əlbəttə qızım, danışacağıq. İndi bir vəziyyətə baxacağıq da görək nə olar. Gedərik, eləmi? Yaxşı. Az nə dedin? Amma eşitdiyini dedim. Biz Ramizənlə evlənmək istəyirik. Nə tərənə evlənirsiniz az? Bu evdə böyük kiçik yoxdur, hə? Öz başına sənsən. Mama, yaxşı. Əsəbləşmə, sakitləş, başa düşürəm. Amma düzdür, mən düzgün eləmədim, sizdən gizlətdim. Amma, mama, biz çoxdan bir-birimizi sevirik. Və evlənmək istəyirik. Az düz deyirsən sən Allah. Hə, düz deyirəm. Niyə yalan deyim mən? Qələt eləyirsən. Öz başına sən, sən nə baba? Mama, mən uşağam, hə? Neçə yaşım var mənim? Mənim haqqım deyil bu. Niyə evlənməyim? Axı, mən onu sevirəm, mama. Niyə yox? Mama, nə istəyirsən de. Mən qərarımı vermişəm. Mən onunla evlənəcəm. Vəssalam. Yaxşı gəldin, ay qağa, nətərsən? Sağ ol, yaxşıyam. Sən necəsən? Yaxşıyam. Lətfi xanım nətərdir? Hələ reanimasiyadadır. Oo, hələ çıxmıyor. Biz deyirə bildik, daha gəlməzsən evə. Evə gəlməmişəm, baharın əşyaları var, onları götürəcəm. Hə, elə bildim qayıtmısan. Mürsəl əmindən də xəbər yoxdur, yoxa çıxıb. Mürsəl əmin xəstəxanadadır, narahat olma. Aa, barışıblar. Əsmər, kim var yuxarıda? Heç mağam gildi. Ayma! Ayma, ayma! Əsmər! Murad gəldi, ayma! Nə olub, niyə qışqırsan? Bu ya, mən xalan qırba, nə yaxşı gəldin, ay Murad! Axşamın xeyir. Axşamınız xeyir. Lətfə nə tərdi? Toba yaman pis oldu məyə. Heç gələnmədim havra. Özün bilirsən, dana işim gücüm çoxdur. Yaxşıdır, şükür Allah. Həkim deyir ki, reanimasiyadadır. Allah mən öldürsün. Yazıq balalarından doyulmadı ha. Allahın yazığı gəlsin, Allah özü kömək olsun. Çox sağ olun, Gözqala. Ayma, Mürsəl əmim də oradaymış, barışıblar. Sən Allah, barışıblar. Yaman sevildi mi, bala? Nə yaxşı. Hə, atam da gəlmişdi, xəstəxanadaydı. Tövbə yaman sevindi mi? Dedim ki, nə yaxşı. Belə dərd çəkirdim ki, görürsən bu yaşdan sonra bu nə idi bunların başında gəldi? Gülgəz xala, mən dedim axı atam da oradaydı. Yox, deməmsən ha. Yəqin fikirli olmasan da, eşitməmsən məni. Yaxşı, mən gedim. Hara edirsən, ay bala? Bir tikə çörək yeməmiş, çay içməmiş, hara edirsən? Qoymaram Tövbə səni. Gəl, gəl içəri, bir stəkən çay iç. Biz çörəyi sonra gedərsən. Yox, ay Gülgəz xala, istəmirəm. Çox sağ ol. Allah razı olsun. Yox, ay bala, Lətfə yoxdur, bəlkə buradayam, ölməmişəm ha. Tövbə qoymaram, ey səni, gəl. Vallahi istəmirəm, Gülgəz xala, çox sağ ol. Ay bala, axşam yemək yemisən? Yox, yeməmişəm, Gülgəz xala. Ayma, qoy xalq işini görsün də, nə istəyirsən, ey ondan? Eşitmirsən, deyir, yemirəm. Az sənlik deyil. Yox, ey cəmaat deyir, yemirəm. Sən də yapışmısan ki, ye. İstəmir, dana, yemir. Az sağa dedim, sənlik deyil. Düz deyir də, qız. İstəmir, istəmir də, nə məcbur edirsən, ey? Yox, ay Ülkər. Ürəyim dözməz, ey. Aç, susuz, heç şara buraxmaram. Ay Murad, bir stəkan çay içməmiş, səni heç şara buraxmaram. Bax, yenə deyirəm. Lətfə yoxdur, mən ölməmişəm ha. Gülgəz xala, baharın əşyalarını yığım, sonra gəl bir stəkan çay içərəm. Hə, yaxşı qadan alın. Kömək lazımdır. Yox, çox sağ ol. Yaxşı. Ayma,
Heç nə eləmə ya. Az sən dayan, sənin başında mən bir tük qoymayacağam. Kiri, sənin şaha qalmayıb. Yeri düz cəhənnəm ol aşağı. Fəridə, mən necə eləyim ki, Murad evə qayıtsın? Mən istəmirəm, oğlum məndən üst çevirsin. Səhvim başa düşdüm. Hər dəfə ondan söhbət eləyəndə dalaşırdım. Yazıq uşağa imkan vermirdim, bir kəlmədə o danışsın. Amma indi də deyir ki, evə qayıtmayacaq. Amma mən istəyirəm ki, o qayıtsın. Murad çox incəyib. Bilirəm. Sən Murad ana olmuşsan. O səni eşidər. Çalış onu evə qaytar. Mən nə qədər dedim, mənə eşitmədi. Lətfə yalvardı, yapışdı, yenə də Lətfəni də eşitmədi. Amma səni eşidər. Fəridə, mən heç vaxt səndən bir şey xahiş eləməmişim. İlk dəfə də xahiş edirəm. Muradı başa sal, qayıtsın evə. Əgər Murad evə qayıtmasa, mən də qayıtmayacağım. Bahar, bahar, bahar. Bahardan da canımız qutarmadı. Arvadıdır da, nə varsın? İyi sən Allah, Gülgəz xala. Arvadıdır. Arvadı da gətirən bizim başımıza min olunu. Arvadına görə düşdü, getdi dalınca, anam bugünə qaldı. Anam 100 dəfə çağırdı, gəlmədi. Amma Baharın iki dənə cındır qopaltarına görə gəlib. Sən nə əcəb ananı orada qoyub gəlibsən bura? Sənin dilin yansın, o nə sözdür deyirsən? Bir dəqiqə, Gürgəz xala. Mən özüm onun cavabını verəcəm. Ay qız, birincisi mənim əyağım şikəsdi. Özün bilirsən. Mən elə yerlərdə qala bilmirəm. Başa düşdün indi məni? Ay Ülkər, sən fikir verməyə ona. Yalnız demək istəyir ki... Mən başa düşdüm o nə demək istəyir. Çox yaxşı başa düşdüm. Az fikir verməyə ona. Gəl sabaha fikirləşək. İstəyirəm bu Şəhlaya zəng edeyim. Görək ona nə tərk edirik dana. Deyirəm birdən durur gedər Şəhla gedər. O da durur gedər başqa ilə. Hə, hə, Gürgəz xala düz deyirsən. Zəng elə. Gör nə deyir. Görüm kontrum var. Ayma, Şəhla gerə gəyirsiniz sabah. Xeyirdir. Az saat deməmişəm böylərin söhbətinə qulaq asma. Burnu hər yerə soxursan. Yeri get başını qoy yat. Nə dedim, eymə? Yenə danışırıq. Az sürük get yat dedim sana. Yeri. Zəhər elədi ne çayımı? Gör, gör. Dilə bax sən bunda. Gürgəz xala, niyə qovdun? İndi elə biləcək ki, bizim nəsə gizlin işimiz var, ondan gizlədirik. Az deyirəm, qoy alınsın, sonra deyərik də, ana camı. Axşamın xeyir, nə tərsən, başına dönüm. Sağ olun, sağ ol. Siz nə tərsiniz? Əsmər nə tərdi? Yaxşıdır, sağ ol. Səhidim nə tərdi? Nənəsi ölsün ayağının altında. Qaynanan zad nə tərdi? O, hicran nə tərdi? Yaxşıdırlar, amısı, sağ ol. Əmgir nə tərdilər? Yaxşıdırlar, başına dönüm. Elə əmiyin qızı İlçərdən yanımdadır. Sağ salam deyir. Sağ olsun, məndən də salam deyir. Ay, mama, başqa sözün yoxdursa işim var, deyə mənim. Ay Şəhla, mən qulaq asayım, söz deyirəm. Sabah evdəsən, işin zadın yoxdur ki, bir yana zada gedən döyürsən ki, sabah əmiyin qızı Ülkərdən sizə gələcək. Allah deyən olsun. Nəyə gəlir ki bizə? Hə, sağ ol. Allah işini avand eləsin. Mama, deyirəm nəyə gəlir bizə? Əgər o günkü məsələyə görə gəlirsə, gəlməsin. Hə, yaxşı. Sabah ətraflı gəlib, oturub söhbət edərik. Sağ ol. Alo, mama, alo.
Kimdən danışın, Nazım? Nə oldu Gürkəs qala, hə? Nə dedi Şəhla? Hə, bala, sabah gedərik. Mənimlə danışırdım. Bəs mənə görüm, niyə söndürdün telefonu? Sən görəndə söndürmədim, sağollaşmışdıq. Telefonu verə bilə görüm. Yaxşı ki, özü gedim. Ama kontrolü hara yardı xərc demə. Boş-boş şeyleri. Nə deyirdi ki anam? Niyə zəng eləmişdi? Heç nə, sabah əmin qızı ölkəmlə bizə gəlmək istəyirlər. Əmin qızı? O haradan çıxdı? Niyə gəlirlər kimsə? Nə bilmə, heç nə demədi. Yəqin elə belə gəlirlər. Həm mən görmək, həm də yəqin səhətdən ötürü darıxmam. İşimiz var da indi. Gəlib oturacaqlar düz axşama qədər. Mən bədbaxtı neyəcəm, mən gəlib çayxanalarda oturmalı ya. Nəysə, elə-elə hicran bilməsin. Gəlib yenə ağzını açacaqım. Deyirəm Gürkəs xala, görəsən Şəhla başa düşdü biz niyə gedirik onlara, hə? Azliyə başa düşmədi, birdən ki sən ora gedən olmasan. Elə ona görə deyirəm də Gürkəs xala, deyirəm birdən düz başa düşməz, nə biləm, nəsə çox narahatam mən. Az ürəyini buz kimi saxlay, Gürkəs xalan ölməyib ha sənin. Allah eləməsin Gürkəs xala, onu sözlü deyirsən. Ay bala, narahat olma, nə olacaq ki? Gödəcəyik, oturacaq. Bir stəkan Allah verəndən çayımızı içəcəyik, sonra vəziyyətə baxacaq dana, sonra mən söhbət açaram, danışarıq. Hə, inşallah, inşallah ki problem çıxmaz Gürkəs xala. Yaman narahatam mən. Az narahat olmaya, hər şey yaxşı olacaq. İnşallah. İşim qutardı qadanalım. Hə, qutardı Gürkəs xala. Gedək, dünən yaxşı aş pişirmişəm. Heç yiyən də olmayıb, gedək aş verin, üstündən də bir pürrəngi çay, gəl. Gürkəs xala, yemək yeməyəcəm, amma çay içərəm. Hə, mənim belə gözüm istəyir, gəl gedək. Hə. Gəl başına dönüm, keç otur. Rəngin ruhun da saralı verir. Çöldə bayırda çörək yeməkdən tamam qurumusam. Gürkəs xala, mən gedim sonra gələrəm, yaxşı? Hara gedirsən, ay ölkər? Gedim sonra gələrəm, danışarıq. Oo, tövba qoymaram. Niyə bilirsiniz, ay bala? Allah mərdim azara nəhlət eləsən, indi bir sözdür, dana oldu. Ananız, atanız da Allaha şükür barışıqlar. Siz niyə bilirsiniz, siz niyə küsülü qalmalısınız axı? Otur qadama. Qadan alım, geç sən də otur. Nədən içəsən çayı? Fərqi yoxdur, Gülkəs xala. Bu sabir mürəbbəli qəşək çay getirəcəm. Nə oldu bə? Sən mənə niyə elə baxırsan, hə? Necə baxıram? Nə bilim. Elə baxırsan ki, elə bir nəsə eləmişəm sənə. Nəsə eləmişəm sənə mən, hə? Ülkər, başlama yenə. Ay Ülkər, yaxşıdır, ha? Bir qismət çay içəcək. Niyə burdundan tökürsən uşağı? Utanmır, ey deyirəm. Gəl mələ bu evdə çay içir. Sən bu evə gələn idin, dünən gələydin də, anam da başına işlər gəlməzdi. Niyə gəlmədin, hə? Mən dünən gəlsəydim, bundan da beş betər olardı. Mən atamı tapdalamaq istəmirəm. Göy, indi tapdalamadın da sən, hə? Kimi sayırsan ki sən, hə? Kimi sayırsan? Hamımız o həyatını əyalına verdin. Hə, gəl sesimi! Oy, ay Ülkər, siz Allah bəstirin. Allah mərdim azara nəhlət eləsin. Siz Allah dalaşmayın. Az sən bir kirin, dana. Buyur, uşaq gəlsin, bir stəkən çayın içsin. Oy, qaşıq qoymaq da yadımdan çıxı, bey. Ala qadar alın. Bir dəqiqə, Gürkəs xala. Bu qaşıqları gətir bura zəhmət olmasın.
Bunu mu deyirsən? Bu qaşıqları hardan almışsınız? Gülgəz xala, sən nənəm, deyirəm bu qaşıqları hardan almışsınız? Nə bilim, abala? Nə olub Murad, hə? O qaşıqları Nazim alıb. Hardan alıb Nazim o qaşıqları? Mən nə bilim, hardan alıb? Gülgəz xala, birdən hansı qaşıqlardır bunlar? Görürsən, icran. Bellidir ki, Murad bizi buradan qovsun. Hə, yəqin Nazim də onu istəyir ki, əmmin qulağına çalsın, əmmin də bizi evdən qovsun. Nə olar, Nazim? Onun başına oyun açmaq mənə borcu. Nə olar? Gəlsən mənə qulaq as, əmmə deyək. Nə deyək az əmmə? Lətfənin xasiyyətini bilmirsən, o yeznəsinin tərəfini vermir. Sonra onu da İlkərin də dilindən qutara bilmərəm. Mən nə qayırasın? Mən bilirəm nə qayıracam. O Nazimin atasını yandırmasam, mənim də adım Gülgəz deyil. Nazim getdi. Qapıdan çıxdığını gördün? Hə. Ayma, bək eləməyəsən, yazıq deyə. Az səysən, az qalmışdı bizə oğur eləsinlər. And içmişəm, o Nazimin başına oyun açacaq. Yox, Nazimin nə günahı var? Hamısı o ifridə hicranı içirdə. Sən də adamı peşman edirsən, nə söz deməyə? Bunu çantama Nazim qoyub ya yox? Qoyub, amma o hicran ona da itin sözünü dedi. O da ona görə məcbur oldu, nə qayırsın? İndi mən də onun başına oyun açırım, görsün ki, adam şərrəmək nətər olur. Çay içim. Yemək hazırlayarım. Yox, başlana dönüm. Mən elə bu çayı içim, bəsimdir. Bu nədir belə? Mən çəkdim, bu yoxdur. Nə biləm, heç fikir verməmişəm, bilmirəm. Gülsəl, belə şey alan deyil. Murad da evdə yoxdur. O kim bu yoxdur? Ülkə! Mən bura gələndə Nazim burdan çıxırdı. Bəlkə o qoyub. Hə, 100% o qoyub. Hə, ana. Gör, Nazim nə qəşəng qaşıqlar alıb. Elə çoxdan da deyirdim alsınlar, it bata düşür. Nə? Nazim qaşıq alıb? Nə yaxşı, dur. Allah qazancına bərəkət versin, şükür. Sağ olsun, yəqin görüb yoxdur qaşıq, gedib alıb gətirib. Sağ olsun. Ay, başlandı dedim, nə bilim, mən hardan bilim nə qaşıq var? Nə demək istəyirsən sənə? Nazim, Nazim deyirsən. Sən bilirsən bu qaşıqları hardan alıb. Nazim evə nə salanda da pisdir, almayanda da pisdir, hə? Nə istəyirsən Nazimdən sən? Nə alınsa verə bilmirsən Nazimdən? Çünki adam deyil. Nə edib ki Nazim, hə? Evə qaşıq alıb da, pisliyə edib. Nazim bu qaşıqı öz pulu ilə alıb. Bu qaşıqlar oğurluq qaşıqlardır. Gülgəz xala tanımadın qaşıqları. Şadlıq evində axtardığımız qaşıqlardır da. Buuu,